Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının dəyərli, hörmətli izləyiciləri. Mən Sehran, sizləri Göyçay Maşın Bazarından salamlayıram. Bugün 3 fevral 2024-cü ildir, həftənin 6-cı gündür və bu deməkdir ki, Göyçay Maşın Bazarı hər həftə olduğu kimi bu həftədə öz fəaliyyətini davam elətdirir. Maşın bazarının girişindeyim. Elə maşın bazarının girişində qəşəng bir iPhone'umuz var. Və bazarın da girişində gördüyünüz kimi maşınlarımız da var. Belə. Axırıncı çəkilişi eləyəndə və gördüyünüz kimi Cahid qardaşımız da gəlir. Allah hamının işinə band eləsin. Xeyirli bazar yetirsin. Alıcı yetirsin inşallah hamıya. Keçən bazar kommentleri oxuyarkən bir komment nəzərimi çatdı, aşağıda qeyd eləyəcəm. Qeyd eləmişdi ki, həmişə şəhidlər bulağın, şəhidlərin plakatını göstərirdin, niyə göstərmirsən? Və mən də bunu özümə borç bildim. Bazar rəhbərliyi öz şəxsi vəsaiti hesabına şəhidlər bulağı abidəsini, şəhidlərimizin əziz xatirəsini əbədi tutaraq şəhidlər bulağı abidəsini burada yəni tikib ərsəyə gətirib, həmçinin də onun arxasında 44 günlük vətən müharibəsində can vermiş, canını qoymuş və ən böyük zirvə olmuş, ən böyük zirvə olan şəhidlik zirvəsinə yüksəlmiş igidlərimizin şəkillərini görürsünüz. Allahdan cəmi şəhidlərimizə rəhmət diləyirəm, ailələrinə səbir diləyirəm. Şəhidləri heç vaxt unutmaq olmaz. Onlar bizim baş tacımızdır. Yəni belə. Allah rəhmət eləsin cəmi şəhidlərimizə inşallah. Və xatırladaq ki, qarşıdan 7 fevral həm seçkilər günüdür, həm də ki, şəhidimiz Mübariz İbrahimovun doğum günüdür. İnşallah o çəkilişim də olacaq Allahın köməkliyi ilə və inşallah ki siz də izləyəcəksiniz. Asta-asta bazara daxil olaq. Görə bu bazar bizləri hansı maşınlar, hansı qiymətlər gözləyir. Bazarımızda gürürük də həmişəki kimi. Baxırıq burada vaz maşınları, Priora. Burada da vaz maşınları. Gördüyünüz kimi alıcılarımız da baxırlar, maşınlarla maraqlanırlar. Arxada da, arxa cəddədə də maşınlarımız var. Bu bazar ən çox vaz maşınları üstünlük təşkil edir. Amma bu ilə belə xarici maşınlarımız da mövcuddur. 3 maşınımız var burada bir dənə. 4 gözümüz var. 3 dənə gördüyünüz kimi. Orada bir Ford maşınımız var. Sərnişin Fordudur. Və burada qəşəh bir nivamız var. İnşallah yiyəsi icazə verərsə bu nivanı çəkib göstərəcəm sizlər üçün. Və arxa cərgədə də ki, gördüyünüz kimi vaz maşınları, orada bir 190-ımız var. Yavaş-yavaş və 1.06 da daxil oldu bazara. Belə. Burada qəşəh bir 06-mız var və 190-ımız, arxada da 31 və 4 gözümüz var. Allah hamımızın işini avand eləsin. Maşın satanlara Allah xeyir və alıcı nəsib eləsin. Allah maşın satanların da işini avand eləsin. Alana da, satana da Allah xeyir versin inşallah. Bismillah eləyib işimizə başlayırıq. Sizlərdən də xahişim nədir? Bu videonu bəyənmək, kanala abunə olmaq, videonun linkini dostlarınızla, həmçinin də YouTube kanalımın linkini dostlarınızla maksimum səviyyədə paylaşmaq ki, burada mənə yeni abunə, yeni baxış sayı deməkdir. Allah hamının işini avan edəsin. Ya Allah, bismillah. Hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göyçay Maşın Bazarında ağ rəngdə Vaz 2107 markalı avtomobilin çəkilişini edim. Belə, mən istəyirəm məzmunu dəyişim. İlk öncə
maşın sahibinden məlumat alım. Daha sonra avtomobil haqqında çəkiş eləyim. Salam əleyküm qardaş. Allah bazarın yetirsin. Məlumat alaq ilk öncə bu maşın haqqında. İli 2003. Aha, 2003. Dəyişən heç bir detalı yoxdur. Zavod. Zavod detal. Amma kraska deyən yeri... Kraska deyən yeri var, amma çöldən çölə. Çöldən yani çölə, bildim, başa düşdüm. Problemi bəs? Heç bir problemi yoxdur. Yox. Otursun. Qiyməti nə demişsən? 7-2 deyirəm. 7200 manata deyirsiniz. Səncə baha deyilmi? Yəni öz maşınıva cavab deyirsən ki, yəni o qiymətə satılacaq. İnşallah. İnşallah. Allahla istədiyin qiymətdən də yuxarısına alıcı yetirsin, alan bir şəxs yetirsin. Telefon nömrünü qeyd elə ki, maraqlanan şəxslər olar. Yəni zəng eləsinlər. 051. Aha. 501 37 38. 051 501 37 38 düz dedim. Adın necə oldu? Qismət. Qismət qardaş. Maşına real alıcı harda baxa bilər? Göyçay. Göyçay arasında. Qeydiyyat nömrə nişanı üstündə verilir. Bəli, bəli. Verilir. Bəli əzizlər, barter maraqlıdır hansısa maşınla? Baxırda maşını. Hansı maşınla? Harici yoxsa inamarka? Yox, harici yoxsa bazıyım. Vaz. Vaz. Yəni 015 99 yəni o maşında, yəni Priora. Yəni zavod yəni, dəyişən isə. Bildim. Belə kredit mümkün deyil ki, yəni ilkin ödəniş verib aybayətən. Bəli əzizləyicilər. Maşın sahibindən ilk öncə məlumat aldıq. İndi çəkim göstərim sizlərə. Gördüyünüz kimi kosmetik işə ehtiyacı falan yoxdur maşınımızın. Gözəl vəziyyətləri. Və salona nəzər yetiririk. Biraz yüngül yükümüz var salonda. Bu kantlarıdır, kantlar. Bildim, aşağının kantlarıdır. Yəqin ki almışsan, indi vuracaqsan. Elə soyuq deyə yapışmır. Hə, başa düşdüm. Yəni, arxada da gördüyünüz kimi audio sistemi də qəşəngdir. Burada maşınımızın yük yeri. Çəkim göstərim. Baxın, belə vəziyyətdədir. Nömrəsi də ki, qəşəng üstündə verilir. Gəlirik. Sözü tərəfdən salona, baxırıq salona, oturacaqda cızıq sökük falan yoxdur, belə, indi qaldıracaq mühərrik yerin, çəkib göstərək, görək mühərrik yerində vəziyyət nədir, mühərrik yerində də vəziyyət budur, belə, çəkdim göstərdim, ilk öncə məlumatı aldım ki, məlumatınız olsun, sizə də maraqlı gələrsə bu 07, maşın sahibi qeyd eləyib əlaqə nömrəsini, o nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Dəyərli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında Göyrəkdə Vaz 2106 markalı avtomobilin çəkişini edim. Amma ilk öncə, bayaq qeyd eləmişəm, maşın sahibindən ilk öncə məlumat alaq, sonra çəkiş edəcəm. Salam əleyküm qardaş, Allah bazarın yetirsin, məlumat verək. İlini. 91'dir. 91'inci. Motor 011'dir. 011'dir. Aha. Başqa problemi yoxdur. Kosmetik işə ehtiyacı falan yerləri görsən özdən baxanda. Karofkada, difirda, motorda problemi. Yox. Difirində səsi. Yox. Yoxdur. Qiyməti neçə edəmişsiniz? 3-5 edəmişim. 3500 manatı edəmişsiniz. Yəqin ki, razılaşma olacaq da. Olacaq. Telefon nömrünüzü də qeyd eləyək. 051. Aha. 986. Aha. 051 986 1601 düz dedim. Adınız? Elnur. Elnur qardaş, harda baxmaq olar? Hacqabul rayonu. Hacqabul rayonundan gəlmisiniz. Xoş gəlmisiniz. Hacqabul əhalisinə salam olsun. Barter maraqlıdır hansı maşına yoxsa naxış satışdır? Birinci növbədə naxış satış. Naxış satışdır. Amma barterdə olar üstündə pul almaq şərtinə. Ucuz maşına yoxsa? Yox, ucuz maşına yox. Bəlkə bahalı maşın. Bahalı maşından üstündə pul vermək şərtinə. Qeydiyyat nömrə nişanı üstündə verilir. Elnur qardaş. Bəli. İndi çəkim göstərim sizlərə. Elnur qardaşımızdan məlumat aldıq. Baxırıq maşınımızın kosmetik işə ehtiyacı var. Amma istəyən şəxs də bu vəziyyətdə də sürə bilər maşını. Belə qəşəh nömrəsi var. 5350. Sumqayıt nömrəsidir. Baxırıq salona. Arxa tərəfdən. Oturacaqlara yüngül əl gəzilməlidir. Amma istəyən şəxs, yenə də deyirəm, qeyd eləyirəm, belə vəziyyətdə də idarə edə bilər. Necə ki, maşın sahibi belə vəziyyətdə idarə edir maşını. Bir dənə, aha, buranı qaldıraq arxa
ümumiyyətlə yük yeri, arxa yük yeri deyirdim həmişə. Ümumiyyətlə yük yeri. Və gələ maşınımızın sürücü tərəfdən salonuna. Belə ümumi salonu da çəkim göstərim. Və aha. Mühərrik yeri çəkib göstərəcəm. Görək mühərrik yerində vəziyyət nə formadadır. Belə vəziyyətdədir. Və çəkdim, göstərdim ümumi görünüşü. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibi Elnur qardaşımız qeyd elədi maşın haqqında məlumatları, nömrəsini də qeyd elədi. Zəng vurub maraqlana bilərsiniz bu 06 haqqında. Əziz YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göçər maşın bazarında faz 21 011 markalı avtomobilin çəkişini edim. Amma ilk öncə maşın sahibindən qısa bir məlumat alacağıq, daha sonra ümumi çəkiş edəcəm. Salam əleyküm qardaşlar. Kim danışsın? Sən danış. Onsa üzün göstərəm. Hə, məlumat alaq. İli 75-dir. 75. 1975-ci il. Aha. 3000 nə deyirik? 3000 real alıcı olsa aşağı eləmək olar. Eləmək olar. Problemləri yüngül kosmetik işi bir bəlkə də olar. Aha. Yerdə var. Deyik birində, tarafqasında, motorunda. Hamısı ideal vəziyyətdə. İdeal vəziyyətdədir. Qiyməti də qeyd elədiniz, 3000 manata. Bəli. Real alıcı ilə də razılaşacaqsınız. Telefon nömrəni də qeyd elə. Telefon nömrəm maşının üstündə də var. Aha. Özüm də deyirəm, 050. Aha. 321, 79, 12. 051, 321, 79, 12. Adın? Şahnəzər. Şahnəzər. Maşına harada baxmaq? İsmaili rayonu. İsmaili'dən gəlmişsiniz, xoş gəlmişsiniz. İsmaili ağasına salam olsun burdan. Belə nağ satışdır Şahnəzər. Yoxsa barter təklif eləyən olsa, təklif bu yan. Şəhərə görə məcbur olub. İstəyirsən salonun da. Başa düşdüm, başa düşdüm. Tamam. Yəni nağ satışdır. Belə barter yoxdur. Bir köncə. Heç nə. Allah bazarını yetirsin. Hə, maşın sahibi qeyd elədi maşın haqqında məlumatı. İndi çəkim göstərim sizlərə bu 011. Qardaşımız deyəsən veterandır. Burada veteran nişanı var. Özüm də qazıyam, veteranam belə deyək. Burada da nömrələri var. Həm ikisi də simdir. 321 79 12 050 336 68 13. Maşınımızın kosmetik işə ehtiyacı yüngül banındadır. İstəyən şəxs belə də idarə edə bilər və ya kosmetik işi gördürüb də idarə edə bilər. Arxa qapı bağlıdır. Açaq. Sonra deməyin ki, qapı xarabdır. Yaxşıdır, normaldır. Yəni, istəyən şəxs yüngül əl gəzdirə bilər silinqiyə, amma normal vəziyyətdədir. Elə çox, yəni, cızığı söküyü falan yoxdur. Baxırıq stakan yerlərinə, stakan yerləri belə. Gəlirik maşınımızın sürücü tərəfdən salonuna. Belə çəkirik ümumi salonu. Və burada maşınımızın motor xanası. Və istəyən şəxs Şahnəzər qardaş qeyd eləyib maşın sahibi nömrəsini. İstəyən şəxs zəng vura bilər, maraqlana bilər. Nömrəni bir daha göstərirəm sizlərə. 050 321 79 12 050 336 68 13. Hər iki nömrə ilə zəng vurub maraqlana bilərsiniz. Bunu 11 haqqında. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, Niva həvəskarları, bilirsiniz artıq nədir maşınımız. Göçən maşın bazarında qara bəbir Niva. Qapqara. Canavar. Canavar maşın, bəli. Kənardan da qeyd olundu. Əsr cavan sürəsi bir Nivadır. Xatırladaq, maşınımızın rəngi qara matlıdır. Və sənədində də qeyd olunub. Maşın sahibi bayaqlarım qeyd edilir. Belə maşın sahibi yanımızda bir məlumat alaq, sonra çəkim. Salam əleyküm qardaş. Aleyküm. Allah bazarın yetirsin, Allah qorusun bədnəzərdən. Məlumat alaq Niva haqqında, bu canavar haqqında, bəbir haqqında. İli 2013. 13. Urban yazılıb sənədinə. Qara Matvi. Aha.
Maşın indiki vəziyyətdə tam ideal vəziyyətdə. İdeal vəziyyət. Yüngül kosmetik var. İsteyen şəxsdə ki, elətdirə də bilər. Elətdirə də bilər. Yəni bu vəziyyətdə də siz necə ki bu vəziyyətdə idarə edirsiniz? İsteyen şəxs bu vəziyyətdə. O da Mos, Karovka, Razdatkası, Difer, heç birində problem yoxdur. Problem yoxdur. Motorxana bəs. Onda da heç bir problem yoxdur. Qiyməti nə deyimiz? 10.500. 10.500 sondur yoxsa? Yox, razılaşma nömrə də 99 üstündə verilir. 110. Üstündə verilir nömrə. Razılaşma olar. Olar, razılaşma olar. 10.500 manat təklif elədiniz, razılaşma olacaq ümumi. Bəli. Telefon nömrünüzü alaq. 055. Aha. 839 7655. 055 839 7655. Adınız? Elə Tərlan. Tərlan. Maşına harada baxmaq olar? Axsuda. Axsu əhalisinə salam olsun. Son. Tərlan qardaş, hansı maşınla barter maraqlıdır yoxsa nağd satışdır? Olar. Hansı maşınla? İli təzən 07 olsa 2010, 11 dəyişər. Hə. Pul vermək şərti. 10.07-nin üstünə pul almaq şərti ilə barter ili 2010, 11-ci il istehsal olan Vaz 2107 markalı 9 ola bilər. 2009, 2010, 2011-ci il Vaz 2107 markalı avtomobillə barter maraqlıdır. Bəli izləyicilər, maşın sahibindən məlumat aldıq. İndi çəkim sizlərə bu qara bəbiri. Bu çəkəcəm. Hamısını çəkib göstərəcəm. Maşınımız həqiqətən canavardır. Baxırıq. Salon. Bəli, ön şüşələr kardiyomlikdir. Avtomatik qalxıb enir. Maşının sirenlikləri, qapı üzlükləri. Maşın sahibinin istəyinə uyğun yığılıb. Və keçirik sürücü tərəfdən salona arxa yük yerini çəkib göstərəcəm sizlərə. Pilboru maşın sahibinin istəyinə uyğun olaraq yığılıb. Çox gözəl vəziyyətdədir həqiqətən. Başa düşdüm. Skorusları bunu bir dənə çıxardığı skorusdan bir dənə yüngül. O da üzr istəyirəm. Bir dəqiqə, şeyə baxmaq istəyirəm, yürüşə. Yürüşə? Aha, bir dənə zəhmət olmasa, yürüşə baxaq. Aha. Yürüş. Mən bunlar da bilmem nə tər göstərir. Tərsinə göstərir. 390 min göstərir deyəsən, yoxsa 360 min. 360 min yürüşü var, düşər zəhmət olmasa. Düşər zəhmət olmasa. Aha, və hə, bağacı açaq. Açıqdır. Açıqdır, başa düşdüm. Və burada da gördüyünüz kimi hər ön, iki ön şüşənin avtomatik qalxıb enməsi, yan şüşələrin S güzgüləri, yan şüşələr S güzgülü tənzimlənməsi, başa düşdüm. Və qapıların avtomatik kilidlənməsi, disklərinə baxırıq. Aha, yeni təkərlər, diskləri gözəl. Və arxa yük yerinə baxırıq. 2 dənə kolonkamız var. Arxa yük yeri belə bağlayaq zəhmət olmasa. Və salonu çəkdim, göstərdim. İndi sizlərə çəkib göstərəcəm mühərrik yeri. Aha. Qaldıraq. Burası göydür. Motor. Başa qaldıraq. Problem yoxdur. Qaldıraq. Qaldıraq. Problem yoxdur. Burada ehtiyat təkərimiz. Gözümüz kras qaldırmaq üçün. Aha. Başa düşdüm. Yəni motorxana zavod rəngidir, belə deyək. Onu özümüz kraskalandırmadıq, sonra problem yaradı. Aha, başa düşdüm. Və mühərrik yeri də ki, gözəl, belə. Və maşın sahibi qeyd elədi Niva haqqında məlumatı. Sizə də maraqlı gələrsə, bu Niva maşın sahibinin nömrəsinin qeyd olunub, zəng eləyib, maraqlana bilərsiniz bu Niva haqqında. Maşın sahibi qeyd edir ki, qeydiyyat nömrə nişanının üstündə verilib, verilməməyi haqqında da real alıcı ilə danışıq olunacaq. Dəyərli, hörmətli YouTube izləyiciləri, yadıma gəlir, keçən bazar yoxsa obsi bazar idi, 07 çəkməmişdim, amma bu bazar maşallah olsun, 07-lərimiz çoxdur və çəkib göstərirəm sizlərə bir-bir. Növbəti ağrıqdə Vaz 2107, çəkib göstərim belə, amma məlumat alaq, sizinkidir. Salam əleyküm, Allah bazarın yetirsin. Məlumat alaq bu 07 haqqında. 07 2004 injektordur. İnjektor motoru. 2004. Mos qarıqqa problemsizdir, motorda problem yoxdur. İdeal vəziyyətdədir. İdeal vəziyyətdədir. Qiyməti nə demişsiniz?
6000. Sonu yoxsa razılaşma olar. Endirim olunacaq. Düz endirim olunacaq. Vədə də çoxdur, normaldır. Hə, normal endirim olunacaq belə deyək. Telefon nömrəsi qeyd eləyək. 055. Aha. 070 770 761. Aha. 4245. 070 762 71 771 761 761. Ha, 070 761 4245. 4245. Adınız? Rəsul. Rəsul qardaş, harda baxmaq olar maşına? Axsuda. Axsu rayonuna salamlar olsun. Salam. Barter maraqlıdır hansısa maşına, yoxsa nağd satışdır? Yox, nağd satışdır. Pula ehtiyac var deyə nağd satışdır. Bəli, əzizlərim, maşın sahibindən qeyd məlumatları qeydə aldıq. Çəkək, göstərək və təkərləri yenidir. Baxırıq. Gördüyünüz kimi disklər də yeni. Maşınımızın kosmetik işə ehtiyacı olan yeri yoxdur. Salon oturacaq çox gözəl. Sileniklər yeni yığılıb, çox gözəl vəziyyətdədir. Belə. Arxaya baxırıq. Arxaya baxırıq. Belə maşın sahibi Sidenikin üzünü kolyonka ilə, cığara ilə bağlayır və aha, yeni yığılıb deyə, çişlənməsin deyə baxırıq belə. Belə çəkdim, göstərdim. Bu da, adın nədir? Latif. Neçə yaşın var? 9. 9. Neçədə oxuyursan? 3-də. Neçədən 5-in var? 5-5. Saymam sən, Allah qorusun. Baxırıq. Gördüyünüz kimi Sidenikler çox superdir həqiqətən, yeni yığılıb və ştimizdəki yeni qoyulub. Maşınımız ümumiyyətlə belə deyək də yenilənib. Hər bir, yəni, necə deyək, detalı yenisi ilə əvəz olunub. Motorxana da maşallah gül kimi belə dəyişən detaldakı maşın sahibi qeyd eləyib ki, yoxdur. Və qeydiyyat nömrə nişanın üstündə verilir. Qardaş, qeydiyyat nömrə nişanı üstündə verilir. Bəli, bəli, bəli. Qeydiyyat nömrə nişanı da üstündə verilir. 149. Bildiyiniz kimi onunla nömrələr artıq satışda yoxdur. Və gözəl də qeydiyyat nömrə nişanı var. İstəyən şəxslər, bu maşın haqqında maraqlananlar, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilər bu 07 haqqında. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmin izləyiciləri, sizlər üçün Göçən maşın bazarında Mercedes E240 markalı avtomobilin çəkişini edim. Çəkib göstərəcəm, amma maşın sahibindən məlumat alandan sonra. Salam eləkim, Aqsaqqal. Allah bazarını yetirsin. Hə, məlumat alaq. Maşınımız 98-ci maşınıdır. Aha. Ayrı da nə sual versəm? Motor 2.4-dür. Biabrazındadır. 2.6 gedir də bunlar. 2.4 mən avtomat karoserkadır. Kondisioner işləyir. Bəli. Lüku yoxdur. Lüku yoxdur. Hətta problemi karoserkada, motorda. Problemi odur ki, aparsınlar yoxlasınlar. Mən bilmirəm. Aparsınlar, ustası ilə gəlsinlər. Bəli, bəli, aparsın yoxlasın. Xərci nədir bilirsən? Təzə maşın gətirəndə xərc olur. Bildim. Alsan ona sən xərc çəkəcəksən. Bəli, mən, bəli. Başa düşdüm. Bəxtə dedim, mənim maşın tərifləri mənə işimə. Bax, budur mənim maşın. Qiyməti neçə deyirsiniz baba? 13 deyirəm. 13 minə təklif eləmisiniz, razılaşma yəqin ki olar da. Niyə olmuş? Olar. Telefon nömrəsi də qeyd eləyək. 050. Aha. 530 4450. 050 530 4450. Adınız necə oldu? Adım Mehman. Mehman dayımız. Harda baxmaq olar maşına? Maşına Göyçay. Göyçay ərazisində. Barter maraqlıdır hansısa maşına, yoxsa nağd satışdır? Pula ehtiyacı var deyə satılır. Yox, satırım prosto. Hə, pula ehtiyacı. Heç ehtiyacı yox, satırım. Yeniləmək var. Yox, ay xəstəm var belə. Yox, yox, ma prosto satırım maşını. Satırsınız, yeniləmək istəyirsiniz. Belə deyək. Də başqası ilə əvəzləmək istəyirsiniz. O hələ o fikirdə deyil. Hələ o fikirdə deyilsiniz. Bəli, əzizlərim, mehman dayımız qeyd elədi maşın haqqında məlumatı. Mən də çəkim göstərim sizlərə. Maşınımız Mercedes E240. Belə, elə arxadan başlayaq, çəkək. Deməli, arxa görüntü kamerasından belə maşınımız da var. Deməli, maşınımızın, gördüyünüz kimi, arxa yük yeri, ümumiyyətlə, yük yeri, arxa yük yeri deyirəm hər dəfə. Belə. Gələ salona. Dəri salon. Arxa şüşələr podiomnik. Avtomatik qalxıb enir. Gəlirik.
Sərnişin tərəfdən. Ön sərnişin tərəfdən. Və qapı açıqdı burdan. Gəlirik sürücü tərəfdən maşınımızın salonuna. Koca salon. Bəli, bəli, koca salondur. Və görək 388.157 kilometr yürüş göstərdi. Gözəl monitorumuz, hər döşkən avtomatik qalxı bilməyi, avtomatik sürətlər qutusu, arxa görüntü kamerası da mövcuddur. Açıqdır, açıqdır. Bir dənə açıq zəhmət olmasa. Və keçək mühərrik yerində, çəkək, göstərək, görək nə vəziyyətdədir mühərrik yeri. Bu da maşınımızın mühərrik yeri. Belə. Çəkdik, göstərdik, məlumatı aldıq. Sizə də bu Mercedes maraqlıdırsa, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz. Mehman dayımız maşın sahibi qeyd elər ki, gələn ustası ilə gəlsin və ya istədiyi ustada da yoxlada bilər. Hər hansı bir problemi çıxarsa, yəni qiymətdə nəzərə alınacaq. Dəyərli, hörmətli YouTube izləyicilər və TikTok səhifəmi izləyicilər, sizlər üçün Görçay maşın bazarında Vaz 2506 markalı avtomobilin üzr istəyirəm. Səhhətimdə yüngül problem var deyə öskürək tutdu, ona görə üzr istəyirəm sizdən. 06 çəkim göstərəm, amma çəkməmişindən əvvəl maşın sahibi yanımıza bir məlumat alacaq. Salam əleyküm qardaş, Allah bazarın yetirsin. Sağ ol. Məlumat verək zəhmət olmasa. Maşının ili 92-dir. Aha. Motor 011 motorudur. Aha. Yağ yeməyə yox. Karabka 4-dür. Karabka 4-dür. Aha. Yağ yeməyə yoxdur. Yağ yeməyə qəti yoxdur. Difilində səsi. Heç nə səs salıyor. Problemi yüngül kosmetik. Heç ona da ehtiyac yoxdur. Yəni istəyən şəxs belə də idarə edə bilər. Yəni kosmetik işlər gördürüb idarə edə bilər. Qiyməti neçə demisiniz? Qiyməti 4000 deyir. Endirim olacaq? Olar. Normal bir endirim olar da yəqin ki. Olar, olar. Olar. Əlaqə nömrəsi də qeyd elə. 050. Aha. 876-7845. 050-876-7845. Adın? Zabil. Zabil. Bəli. Harda baxmaq olar? Görürsən. Zabil maraqlıdır, barter. Hansısa maşın. Nə pul lazımdır, ona görə satırsın. Bəli, əzizlərcə, Zabil qardaşımızdan məlumat aldıq. Çəkim göstərim. Maşınımız göründüyü vəziyyətdədir. Baxırıq salona. Oturacaqlar yığılıb və arxada kolonkalarımız 2, 4, 6 ədəd kolonkamız var. Belə. Və ön tərəfdən də, ön sərnişin tərəfdən də çəkim göstərim. Qapı üzlükləri də maşın sahibinin istəyinə uyğun olaraq yığılıb. Abufqalar belə deyək. Və göstərim sizə maşınımızın yük yerini. Belə vəziyyətdədir. Örtək zəhmət olmasa. Gələk maşınımızın sürücü tərəfdən salonuna baxaq. Gördüyünüz kimi şit də üzlənib maşın sahibinin istəyinə uyğun olaraq. Bir dənə mühərrik yerini, Zabil qardaş, bir dənə mühərrik yerini qaldıraq zəhmət olmasa. Mən də çəkim. Eybi yox, başa düşdüm. Yəni orada aşağıda qaldırılan yer qırılıb deyə buradan, aha, buradan açılır. Onu maşın sahibi qeyd elədi. Yəni onun da xərci nə olacaqsa qiymətdən çıxılacaq. Mühərrik yeri də baxın belə vəziyyətdədir. Bir dənə yağ yemək qətiyyən yoxdur maşında. Maşınımız belə, istəyən şəxslər Zabil qardaşımız nömrə qeyd eləyib. O nömrə ilə bir illik. İstəyən şəxs Davernusda, istəyən şəxsə Davernusda veriləcək və ya həmçinin də promoy adına da keçirilə bilər. İstəyən şəxslər qeyd olunan əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilər bu maşın haqqında. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmi izləyiciləri, 190 həvəskarları sizlər üçün Görçay maşın bazarında Mercedes 190 markalı avtomobilin çəkişini edim. Xatırladım ki, bu maşın haqqında məlumatı mən verəcəm sizlərə. İlk öncə məlumatı qeyd eləyim. Deməli, maşınımızın ili 1988-ci il istehsalıdır. Motoru 2-3 sadə motordur, mexanikadır. Maşın sahibi maşını 4200 manata təklif eləyib. Real alıcılarla qiymətdə razılaşma olacaq. Maşın sahibinin nömrəsini sizlər üçün, üzr istəyirəm, bir dənə
qeyd edeyim. Aha, deməli 050-387-8174. Bir daha qeyd edirəm. 050-387-8174. Maşın sahibinin adı Rüstəmdir. Maşına Göç rayonunda baxmaq mümkündür. Maşınımızı indi çəkim, ətraflı göstərim sizlərə. Kosmetik işə ehtiyacı olan yüngül yerləri var, amma istəyən şəxs də bu vəziyyətdə idarə eləyə bilər bu maşını. Baxırıq salona. Oturacaqlar normal vəziyyətdədir, gördüyünüz kimi. Bu qapını həmişə yavaş örtürəm deyə tam örtülmür. Baxırıq belə. Sürücü tərəfdə də oturacaqda bir problem gözə çatmadı. Arxa yük yerinə nəzər yetirəcəyib. Burada karofka falan var, amma çalışacağım ki qaldırım. Baxın, ümumi belə çəkim göstərim. Tam göstərə bilmədim, üzr sayın. Arxada yük var deyə. Və gəlirik maşınımızın sürücü tərəfdən salonuna. Burada oturacaqda sökük var. Sürücü tərəfdə belə ümumi çəkim göstərim və gördüyünüz kimi mexanikadır. Belə vəziyyətdədir burada. Deməli 304.410 km yürüş göstərdir mühərrik. Üzr istəyirəm, ekranda. Və indi mühərrik yerini çəkib göstərəcəm. Görək, qaldırıb çəkib göstərə biləcəmmi? Baxırıq. Aha. Belə. Maşınımızın mühərrik yeridəki belə vəziyyətdədir. Çəkdim, göstərdim. Sizə də bu 190 maraqlı gələrsə, qeyd elədiyim əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmiz izləyiciləri, sizlər üçün Göyçay maşın bazarında VAZ-2106 markalı avtomobilin çəkişini edim. Xatırladım ki, bu maşın haqqında da məlumatı mən verəcəm. Deməli, maşınımızın ili 1990-cı ildir. Motor 03, karofka 4. Motorunda, karofkasında, difirində problemi yoxdur, ideal vəziyyətdədir. Maşın sahibi maşını 3300 manata təklif eləyib. Razılaşma olacaq qiymətdə. Cüzi bir razılaşma ola bilər. Hə, cüzi bir indirim ola bilər. Maşın sahibinin nömrəsi 051-303-8812. Maşın sahibinin adı Namiq əmrimizdir. Maşına Göyçə rayonunda baxmaq mümkündür. Barter maraqlı deyil, nağd satışdır. Yəni, ucuz maşındır. Yəni, yüngül kosmetik işləyə ehtiyacı var. İstəyən şəxs də belə idarə eləyə bilər. Maşınımızın yük yeri açıqdır. Baxırıq stakan yerinə. Belə, arxa yük yerini qaldırıb baxırıq. Belə. Və salona nəzər yetirir. Salon normal. Salon normal. Arxa yük yerin çəkdim, göstərdim. Ehtiyat təkərimiz yerində. Baxırıq sürücü tərəfdən. Oturacağa yüngül əl gəzdirmək də olar. İstəyən şəxs də belə vəziyyətdə də idarə eləyə bilər. Belə. Aha, qalxdı. Maşınımızın mühərrik yeri qəşəng, akkumulyatoru yeni. Belə. Və maşın sahibinin nömrəsini qeyd elədim. Bir daha qeyd edirəm. 051-303-8812. Maşın Göç rayonunda yerləşir. Göç rayonunda baxmaq mümkündür. İstəyən şəxslər qeyd elədim. 051-303-8812 nömrəsi ilə zəng vurub maraqlana bilərlər bu 06 haqqında. Dəyərli, hörmətli YouTube izləyiciləri və TikTok səhifəmi izləyiciləri, kommentlərdə yazırsınız 012 çək. Canlı açıram, yazırsınız 012 çək, 010 çək. Mən də sizlər üçün Göyçay maşın bazarında Lada 21-112 markalı avtomobilin çəkişini edim. El arasında 012 deyirlər. Maşınımıza baxırıq. Kosmetik işə ehtiyacı falan var, amma maşın sahibindən birinci məlumat alaq sonra. Salam əleyküm. Qardaş, Allah bazarın yetirsin, Allah qorusun. Məlumat alaq zəhmət olmasa. Qranatdır, qarafqalarda hamısı dəyişilib. Aha, yenisi ilə əvəz olunub. Yenisi ilə əvəz olunub. Aha. Heç bir xərc tələb eləmir, sadəcə kosmetik işi. İli nədir? 2007. 2007-dir. 1.6-16 klapan. Aha, 1.6-16 klapan. Əymə sadə motordur, belə deyə. Bir dənə kosmetik işə ehtiyacı var. Qiyməti nə demisən? Qiyməti
6-5 deyirəm. 6500 manat deyirsiniz. Yəqin ki endirim elinədir olunacaq. Telefon nömrünü də qeyd eləyək. 051 350 1315. 051 350 1315. Bəli. Adın? Adım Vüqardır. Vüqar. Göyçaydə baxmaq olar, yoxsa ha? Yox, Qəbələ rayonu Vəndam qəsəbəsi. Qəbələ rayonuna və Vəndam qəsəbəsinə burdan atəşli salamlar. Vəndamdan mən döyüş əsgər yoldaşım var, izləyir məni. Salamlayıram burdan Vəndam qəsəbəsinin əhalisini. Adın necə oldu? Üzr istəyirəm. Adım Vüqar. Vüqar qardaş, barter maraqlıdır hansısa maşına? Barter xeyr. Nağd satışdı. Nağd satışdı. Bəli, əzizlər, Vüqar qardaşımız qeyd elədi, nağd satışdı. Pula ehtiyac olduğu üçün nağd satılır. Maşınımızın dediyim kimi kosmetik işə ehtiyacı var. Amma istəyən şəxs belə də idarə edə bilər, kosmetik işini gördürüb də idarə edə bilər. Maşın sahibi qeyd eləyib məlumatı. Çəkin mən də göstərim. Deməli belə çəkim. Salon normal vəziyyətdədir. Belə. Gəlirik. Sözü tərəfdən salonuna baxırıq. Rol dəyişilib. Skorus başlığı dəyişilib. Belə. Və bir dəqiqə üzr istəyirəm. Ya Allah. Bu skorusdadır. Çox güman ki. Belə. 307.732 kilometr, kilometraj göstərdi ekranda. Aha. Belə. Və gəldi mühərrikə. 16 klapan motor 1.6. Vuruğu udarı. Olmayıb. Yüngül bu tərəfdə var. Bu tərəfdən yüngül vuruğu olub, düzəldilib. Bəli, dişdən. Aha. Bağlayaq zəhmət olmasa. Bəli, çəkdim, göstərdim, məlumatı da aldım. Kredit mümkün deyil ki? Xeyr. Kredit də mümkün deyil, nağd satışdır. Vüqar qardaşımız qeyd elədi maşın haqqında məlumatı. Sizə də maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyi əlaqə nömrəsindən zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında.